İş var yoldaşlar, onlayn iş var. Evdən oturub işləyə biləcəyiniz, belə deyim, iş var. Bu təxminən 1000 manat civarındadır. 600 dollar civarındadır. 590 dollar olmalıdır maksimum. Deməli, menecer işidir yoldaşlar. Bunun sizdən tələbi bundan ibarətdir ki, xidmət, müştəri xidmət sferasında təcrübəniz olsun. Bundan əlavə rus dilini və Azərbaycan dilini əla bilin, ingilis dilini isə B1 səviyyəsində bilin və eyni anda bir neçə, belə deyim, tapşırıqla işləmə bacarınız olsun və kompüter bilikləriniz olsun. Bu işə də müraciət etməkdə dəstək istəyirsə və yaxud da digər işlərlə də tanış olmaq istəyirsinizsə, ümumiyyətlə iş tapmaqda çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsilə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harada görürsünüzsə kanala daxil olun, Toğrul Əzizoğlu kanala. Kanala daxil olduqdan sonra diqqət eləsəniz profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.